Yani Azərbaycan hökumətinin bir çox üzvləri Sovetdən qalma təfəkkürlə, o qadağalarla düşünürlər. Bunun çox asan yolu var. 1000 dollara qədər doğrudan da insanlar şəxsi tələbat üçün çox şeylər sifariş edə bilirdilər və bu normaldır. Yaxşı, kiçik sahibkarlar üçün ayrıca bir oyun qaydaları yaratmaq olardı. 1000 dollarla 10.000 dollara qədər ayda bir dəfə sifarişi vöynə bağlamaq olar. Yəni vöyn vasitəsilə gətirilməsinə. Məsələn 5% gömrük rüsumu 5% də vöynə bağlı olduğuna görə vergisini, dövriyədən vergisini almaq olar. Yəni 10% ümumilikdə ümumi dəyərin vergisini dövlət büdcəsi ala bilər. Və bundan əlavə də kiçik sahibkarların sayı artacaq, vöyünlə çalışanların sayı artacaq, onlar sosial müdafiə fonduna da əlavə vəsait ödəyəcəklər və beləliklə də rəqabətli mühitdə kiçik sahibkarlıq inkişaf edəcək. Niyə bunun qarşısını alırsın? Bəs bu qərar Azərbaycan iqtisadiyyatına verəcək? Azərbaycan iqtisadiyyatına Gömrük Komitəsinin rəhbəri deyir ki, 70 milyon ziyan dəyərdir, biz onun qarşısını alacaq. Birincisi, 70 milyon ziyan haradan hesablanıb, o bilinmir. İkincisi də, niyə bunu ziyan kimi görürsünüz axı? Bunu vətəndaş qazanır da, qoy qazansın. Qoy qazansın. Azərbaycan, ümumiyyətlə, bütün dövlətlərin əsas qayəsi nədir, məqsədi nədir? Vətəndaşı dolandırmaq. Hansı yaxşıdır vətəndaş dövlətdən həmişə pul istəsin, 190 manatı da zülümlə verirlər cəmaata. İndi artıq o da bitdi, o da verilməyəcək. Bu 190 manat davası eləsin, yoxsa vətəndaş öz bacarığı hesabına pul mu qazansın? Azərbaycan hökuməti bu məsələnin fəlsəfəsini anlamaq istəmir. Azərbaycan hökuməti düşünür ki, Azərbaycan vətəndaşının hardan işığı gəlirsə, onun işığını qapatmaq lazımdır. Hər şeyi nəzarət altına almaq lazımdır. Hər şeyi ciddi monopoliya almaq lazımdır. Bu yanaşma yanlışdır. Yenə təkrar edirəm, kiçik sahibkarlıq yaranmışdı o sahədə. Bəli, əsasən də pandemiya dövründə insanlarımız bu işi öyrəndilər. İnternet üzərindən sifariş verməyi, ölkəyə gətirməyi, hətta Instagram üzərindən, digər sosial şəbəkələr üzərindən satışların həyata keçirilməsini öyrəndilər. Lap yaxşı. Amma Azərbaycan məmurlarının məntiqi ilə düşünsək, onlar məsələn Jeff Bezos'u Azərbaycanda işbaz adlandırardılar, bəlkə də həbs eləyərdilər. Halbuki adam 200 milyard dollar öz şəxsi varidatını keçdi, Amazonun da 100 milyardlarla dollar qiyməti var. Adam eyni işlə məşğuldur. İnternet üzərindən alış-veriş edənlərə yardım etməklə, yükdaşmalarla məşğuldur. Niyə bunun qarşısını alırsınız? Ona görə də bu son verilmiş qərar kökündən yanlışdır. Hətta prezidentin liberal iqtisadiyyata keçirik bəyanatına da ziddiyyət təşkil edir.